Hər kəsə salam əleykum. Bu gün sizlərlə birlikdə Hilal Alizadənin videolarına baxırıq. Hələ də kanalıma abunə deyilsinizsə aşağıdan kanalıma abunə olub bu videoda like atmağı unutmayın. Qardaş hesabı verərdiniz də zəhmət olmasa. Narahat olma, mən ödəyərəm. Hayda. Eyvah. Ən qədim Amma sənət. bunlara bax, minlə oqqadan çıxırlar. Hər gecə bilinmir kimlə görüşürlər. Hələ məndən də yaxşı yaşayırlar. Dövr əl qədimdən belə olub da bu sənətin yerləri hamıdan yaxşı yaşayırlar. Ona görə çox baxıb özünü əsəbləşdirmə. Allah rahat-rahat danışırsınız. Bunun virusçusu var, bunun başdan xərəbi var. Hamısı da gəlir olan yanına. Elə bilsən buna dözməyə asandır. Bildimi? Amma bundan bir gecəyə qazandığını mən bir ay eşşək kimi pakat eləyirəm. Hələ bilinmir ayın axırına çatacaq pulum yoxsa yox. Bunlar isə keyf eləyirlər. Valla sən də gör özünü kimlə müqayisə eləyirsən. Hər şey bəyən pulla ölçülür. O qədər adam var ki, sənə baxır, sənin həyatını yaşamaq istəyir. Ona görə olana şükür elə. Allah özdə mən bunu bilsən nə qədər fikirləşmişəm. O qədər aqressiv adam var, manyak var, özünü cilovlaya bilməyənlər var. Sən təsəvvür elə ki, brat, bunlar olmasaydı, bəlkə də o manyaklar küçəyə çıxıb cəmaata şiddət göstərərdi. Valla hər nəysə də keçirdi səni soyuqdur mənə. Nə olub? Ola gül kimi hava var. Gəl ondansa gezişək. Amma gəzişmə havasıdır. Dondum, gəl keçək içəridə oturaq. Brat, otura bilmirəm ki mən. Brat, ürəyim sıxılır mənim. Niyə Allah, nə olur? Nə bilim, brat, maska taxmaqdan bezmişəm. İşdə bir dənə maska taxıram, evdə bir dənə. Bir dənə sizin özüm kimi ola bilirəm. Hilal, bu normaldır da. Sən əgər az tanıdığın adamlara və ya ümumiyyətlə tanımadığın adamlara biz də onun emosiyalarını yükləsən, onlar bilməyəcəkləri böyle işləri neymiş. Sənə dəli kimi baxır. Ona görə də hər şeyin öz qayda qanunu var. Olmaz kimi qaydaları dəyişək. Mən istəyirəm, məsələn, iş yoldaşlarımla deyim, gülüm, danışım. Allah yeri gələndə lap onları qucaqlayım. Vacibdir ki, iş mühitində biz özümüzü belə süynə aparırıq, özümüzü yığırıq. Həm biləm axı hamının içində bu var. Brat, bu bir nəfərin eləyə biləcəyi bir şey deyil. Buna görə biz toplu şəkildə eləyirik. O da ki, çətin alınır. Şuna görə də başım bırax. Hə, düz deyirsən, brat. Yaxşı ki, bu videonu çəkdik. Bəlkə kiməsə təsir eləyər. Allah hər şey başa düşmüyor, brat. Bu videonun axırında söyüş zad olmayacaq, bəs. Allah yox, brat, heç həvəsim yoxdur. Mənim bir dərdim var, vallahi bilmirəm heç necə deyim. Qardaş, rahat ol, həkimə gəlmisən sən. Vallahi Utanmaq lazımdır. Bildim, sənin başıma dönərəm, qardaş. Mən 250 manat maaş alıram. Gəlirsiniz hamınız burada mənim 5 saat vaxtımı alırsınız. Qapının ağzında da bir talpa adam gözləyir. Adamsan da vaxtımı alma, dinə. Həkim başa düşün, deyə bilmirəm, utanıram. Allah, bu nə xasiyyətdir bu millətdə? Allaha and olsun, bura yığılmışam. Sənə gərək bu boyda dərdin şişib bu boyda olsun, sonra qohum-əqrabaya zülm verəsən. Özün sən nədən utanırsan, ay kişi? Utanar adam pis əməlindən, özgəsinə pis rəftar eləməkdən, oğraşdıqdan, oğurluqdan. Sən Yəni düzdür. Mən 12 il təhsil almışam, ay kişi. Mən morqda adam doğramışam. Sən mənə burada gəlib nə danışa bilərsən ki, utanmalı olsun? Nə pox imisən, sən? Hardan bildiniz? Hayda. Ağsaqqal, nə olub sənə? Şərəfsiz. Nə oldu? Yaxşısan? Ağsaqqala. Sən köməklə. Gəl, qalx. Ay ağsaqqal, sən kim bahalı salıb? Mən pulum çatmadı. Anaca biz verərik də, problem yoxdur. Gəl. Salam aleyküm. Salam aleyküm. Ayıb deyirsən, qoca kişiyə əl qaldırırsan. Bu ağsaqqal, sənin başıma dönərəm ağsaqqal sakin. Allah belə güclüsən, gəl bizi ilə dalaş. Allah həri, vapşə nə qədərdir kişinin borcu? 1500 manat. Oyda. Könlü şad olanın mələklər sirdaşı. Ağsaqqal, çox üzr istəyirəm. Atalar sözü. Siz şairsiniz. Yox oğul. Mən atalar sözü fikirləşən adamam. Oyda. Mən heç bilmirdim sizin kimi adam var. Əslində biz böyük bir camiyə idik. Amma çox təəssüf ki, mən bu camiyənin ən son və ən gənc nümayəndəsi qalmışam. Ağsaqqal, bu dəqiqə cəmaatın sizə ehtiyacı var. Gəlin siz çəkək internetdə paylaşaq. Çünki bu dəqiqə internetdə cinsi azlığı təbliğ edənlər, sırğa taxanlar, söyüş söyənlər Sözüm gəzər dillərdə, qorxmaram mən illərdə. Oyda, pizdes. Dəhşət. Gəlin siz videoyu çəkək də. Ehtiyac yoxdur. Görürəm idmançı oğlansan. Özünə bax. Baxılmayan balığın kürüsü də lax olar. Ağsaqqal, mən heç Hayda. vaxt belə sözlər eşitməmişəm. Siz necə ağıllısınız? Qurban olum, xahiş edirəm siz internetdə. Dedim axı yox. Onda sizdən bir dənə axırıncı xahişim var. Mənim Aha. üçün xüsusi, fərdi belə bir dənə atalar sözü fikirləşə bilərsiniz. Yaxşı. Adın nədir oğul? Hilal, Nə işlə məşğulsan? TikTokerəm. Boyun neçədir? 1.90. Soxsam yoxsa? Sevir, sevmir. Allah
Valla bu da dəlidir. Noyabr ayında kim qalır? Başqalarının işinə qarışmaq yaxşı bir iş deyil oğul bala. Əmican, siz məni necə eşitdiniz? Bu dəniz, bu torpaq, bu meh mənim bir parçam olduğuna görə mən hər şeyi hiss edirəm. Sən onun başını burax oğul bala. Bir həftədir səni burada görürəm. Nə olub? Dərdin var? Qızdan ayrılmışam. Ona görə bura gəldim. Mən səni başa düşürəm. Sevgi şirin şeydir. Doğrudan siz də sevmisiniz nə vaxtsa. Əlbəttə. Mən də bir hündür boy, əsmər, yaşıl göz bir qız sevirdim. Özdə ailəsi çox imkanlı idi. Aha. Atası mənə dedi ki, ya mənim qızım, ya da ki qarğıdalı. Mən də gördüyün kimi qürurumu sındırmadım. Əmican, yəqin ki mənim təcrübəm çatmır, amma mən əminəm ki sənin bu seçimin arxasında böyük bir məna var. Nə olar, xahiş edirəm o mənlə bölüş. Niyə sırf qarğıdalını seçdin? Əminin ağzına pox. Diqqət əksikliyi. Saxla bir dənə qoduq. Mənlə sən ha? Allah xiyarsan sən. Başa düşmədim. İstəyirsən başa salım üçün belə bərkdən mahnıya qulaq asırsan. Nəyə görə? Çünki səndə diqqət çatışmamazlığı var. Ay lom. Sən başa düşürsən Yəni. ki, nə bacarığınla, nə vitfasonunla, nə də ağlınla insanların diqqətini cəlb eləyə bilmərsən. Ona görə belə Düzdür. səviyyəsiz üsullara əl atırsan. Səviyyəsi niyə olur ki? Allah səviyyəsizsən də ay eşşey. Sən başa düşmürsən ki, ətrafdan hamilə qadın keçir, qoca kişi keçir, kimsə öz evində yatır, kimsə ürək xəstəsidir. Sən də bu bayağı mahnılarla onları narahat edirsən. Ay baram. Düz deyirsən qardaş. Razıyam səndən. Necə belə tez razılaşdın? Bunları mənə belə izahlı başa salan olmayıb axı. Çox sağ ol. Qardaş, olar biraz ehtiyatlı olaq. Nə danışsan la cekli bilə. Sən bilsən Hayda. Bəy, əgər hər şeyi bir kənara qoysaq, yəni doğulduğunuz yeri və tarixi, bürcünüzü, mühitinizi, aldığınız təhsili, işlədiyiniz vəzifəni, həyat təcrübənizi, zövqlərinizi, ağzınızı, görsüz yer azdı, çiyninizi çəkin də. Gecəniz xeyrə. Geniş müəllim. Bəs yaxşı brat 100 min versələr 4. Allah hər razıyam. Ola bir qulaq as. Eşşək boyda adamsan, bezmədim bu temalardan. 100 min versinlər, hər şey eləyirəm. Ay Sivir. Brat nə olub? Müqayisə. Allah heç nə işdə sakraşin yer, mənim də maaşımı azaldıblar. Alo o nədir ki, sənin başın xərabdır. Mən işdən qovdular, plus töhmət yazdılar. İndi 1 il vəbşə işləyə bilmirəm. Sən deyən daha səndə də görürsən qızla da dalaşmışam. Astreniyam yoxdur sənin. O dalaşmışam nədir? Mən vəbşə köhnə sevgilimdən ayrıldım. Götürdü özü də məni şantaj elədi. Bu yaxınlarda məhkəmə olmalıdır. Onun üstündən də qohumları gəldilər. Bir külfət, hamısı vurdular, it balası kimi məni döydülər. Ola o 5 köpüyü soxmalısan sən hər dəfə. Deyirəm günüm xoş keçib, deyirsən mənim günüm lap zor keçib. Deyirəm dərdim var, deyirsən mənim dərdim daha böyükdür. Mən əslində bilirəm bu hardan gəlir. Biz həmişə müqayisə ediblər. Filankəsin oğlu yaxşı yerdə işləyir, filankəsin qızı yaxşı universitetdə oxuyur. Bax Bu əslində ailəmizdir çox biz pop bir incidən. şey. O incitmək nədir? Dəlisən sən. Mənim uşaqlıqda bir dəfə məni zorlayır. Ay Sivir. Buradan Dördüncü üzr hissə. Quba rayonunun Səbətlər kəndində yaşayan məşhur quldur, Aha. Ailə dağıdan, Araqətən, arvad kimi şər danışan, qeybətçi Hacıyev Eliburus Ağabala oğlu sənə. Mənim bu gözümün qabağında sən, dayın Qasımın oğlu Həbibin motorunun sefini uğradın. Uğru sən. Mən sizin evdə oğlu, sənin qardaşın, uğru Təbriz, Cey Təbriz, mənim 500 manat pulumu məcbur əlimdən alıb, 100 manatını sənə verdi, 400 manatını da əxlaqsız qadınlara. Hayda. Sən dedim ki, mən polisdən qorxmuram, mən polisdən qorxmuram. Ya mənim Ya, video çox zor olur. yığın göndərin, ya da bizimlə sən verilişinə gəlib çıxıb, səni də bu gey qardaşım Təbrizi də ora gətirəcəm. Yaxşısı budur, canın çıxsın, get kredit gör, mənim 500 manat pulumu ver. Asılıq. Neyinirsiniz siz? Köməkləyin! Köməkləyin! Manyak var, manyak! Səni çəkib hər yerə. Bu başdan xarab, mənə toxunur. Neynirsən Allah? Başın xarabdır sənin. Xanım, sən başlayır, qardaş, məndə qaptamaniya var. Kiməsə toxunmasam, panika atak keçirirəm də, belə xoşbəxt ola bilmirəm.
Özü gör ki, sənin özünün asılığın yoxdur. Əslində var. Mən Yunandan sonra həmişə qurulanıram. Ay ki, bu yaxşı asılılıqdır. Özü ki, bakteriyalardan zaddan qoruyur da. Mən pis asılılıqdan söhbət eləyirəm. Hə, elə asılılıq. Məndə bax quş asılılığı var. Bax, Məndə də var quş. o asılıqdan. Ayda. Yağar bugün. Yağmaz. Yo, yağar. Yağdı, yağmadı. Hava necə oxşamır, görmüsən, dolu hava, yağacaq. Yağmayacaq. Ay, yağacaq deyirəm. Amma yağmayacaq. Yağacaq. Yağmayacaq. Yağacaq. Yağmayacaq. Yağdı. Yağdı. Bəli. Neyse dostlar, bugünkü videonun da sonuna geldi. Videomu beğendiyse like atıp aşağıdan kanalıma abone olmayı unutmayın. Yeni videoda görüşmek üzere ve bunu unutmayın ki sevilirsiniz.